44 günlük vətən müharibəsinin şəhidləri Azərbaycanın hər yerində olduğu kimi Sumqayıtda da anılıb. Şəhər Cümə Məscidində vətən uğrunda canlarından keçən qəhrəman oğullarımızın ruhuna xütbələr oxunub, dualar edilib, xatirələrinə ehtiram bildirilib. Məsciddə bir yerdə cəmaat namazı, cümə namazı, vəhdət namazı qıldıq və bugün Qafqaz Müsəlmanları İdarəsinin rəhbəri Şeyxülislam Hacı Allah Şükür Paşazadənin göstərişi ilə bizim bir çox məscidlərimizdə, mərkəzi məscidlərdə namazlar qılınır, dualar edilir, Quranlar oxunur, şəhidlər anılır, şəhidlərin ruhlarına dualar edilir və qazilərimiz üçün, xəstə qazilərimiz üçün Allahdan şəfa dilədik. Bundan başqa şəhidlərin xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Anımla əlaqədar müxtəlif aksiyalar təşkil olunub.